Yani böyle evimizdə olaydı, heç kimə kömək istəməzdi, özümüz qazanıb özümüz gətirərdik, düzdür mü? Prosta bura gəlmiş şeyi, əlimiz qolumuz bağlıdır, heç kim insanada ya belə qısmasın. Bak, neksan əfəqə utanır prosta, ne? Şurada biz de yığıldıq, ne bura kimi? Mənim problemimdir, o düşün, mən evdə, bakın, xəstəriyənə evdə işləyəm, bizə nə mənim? Mən də burada əlimi qolum bağlı, heç deyəm. Bir bacım, işləndə az yaşlı qardaşı var, evə duranları təhsil mənim. Evə yardım var. Çalışmanın da problemi oldu, bir şey deneyim. Mənim işləyən adam bir dənə mən idi, maliyyə işim işləmir. Mənə şu hafta yana, o da körpədi, birinci sınıfa böyle. Yani, İzralanda heç bir yardım göndərmir. Mən təzə ailəliyəm, başda yaşayıram. Hal-hazırda ma, Şəmkir rayonu, nə Şəmkirdəşi ailəmə yardım edir, nə başdaşı ailəmə yardım edir. Az yaşlı uşağım var, narahatdır. Mən bu dəqiqə əlim, qolum bağlıdır, heç nə edə bilmirəm. Xahiş edirəm ma, yardım olsun. Döyüşdü, gəldi qutardı da bu döyüş qutardı. Qutardı, əlimiz qolumuz bağlı, buraxmırlar. Hamı deyək qohum əqrəbən, qohumdan bizə nə? Problemlərini kiməsə çatdıra bilməliyik, kim ona qulaq asmıyor. Kiməsə yalvar, sadəcə kimsə problemlərinə baxsınlar, sizdə də qardaşlar var ki, həqiqətən vəziyyətlər çatındır. Mən bura gələndən arxada bir övladım, 4 yaşında övladım, bir də yoldaşım qoyub gəlmişəm, kirayədə yaşayırlar. Hələ bircə nəfər olsun da gedib qapını döyüb deməyib ki, nəyəsə bəlkə ehtiyacınız olar. Mən burdan zəh vurub ki, məsələ borc istəməkdən, bizə 50 manat ver, 100 manat ver deməkdən vallah bezmişəm. Vətən nə deməkdir? Vətən torpaq deməkdir, vətən ana deməkdir, bacı deməkdir, qardaş deməkdir, arxada qoyduğumuz balalar deməkdir. Bəs mən bunlar üçün, vətənim üçün canımdan keçməyə hazıram, mənim vicdanım buna rahat olmur evdə oturmağa gəlirəmsə bura. Bəs oradakılar niyə maraqlanmır? Niyə mənim ailəm orada ac qalmalı, susuz qalmalıdır? Sosial müdafiə fondu ailəmə 190 manat vermir. Deyir, əvvəldən qeydətdən kim keçibsə onlar verir. Əvvəl mən işləyirdim, evimdə idim, başa düşürdüm, düz edirdi. Bəs indi hal-hazırda mən işsizəm. Valla 2 ay yarım da evimə bir qəpik pul girmir. Heç olmaz edir, maddi mənəvi dəstək ol, bir xeyir elə, bir nə bilim produktuna bax, varmı, nə yiyir, nə içir. Bilim ki, mən burada şəhid olsam, ölsəm, nəsə olsa, arxamda ailəmə baxırlar, arxamda ailəmin qeydinə qalan var. Bu gün bizə bu şikayətdən əvvəl bir xəbər gəldi, dedilər ki, hərənizə gündəlik burada olduğunuz müddətdə 10 manatdan verəcəklər. Mən utandım şəxsən o sözü eşitəndə, dedim, əgər elə bir şey varsa verməyin. Çünki adi fəhləliyin belə qiyməti gündəlik 15-20 manatdır. Yəni vətən uğrunda gəlib canımızdan keçməyə hazır olub, evdə halallaşıb gəlməyimizin qiymət günü 10 manat. Yəni mən onu özümə eyib bildim. Millətimizin gətirdiyi yardımları təzədən hərbi hissələrdə mağazalara qoyub satırlar. Hətta satmaqları bir yana. Qırajdan iskidə, çöldə 1 manat 70 qəpiyə, 1 manat 50 qəpiyə aldığımız siqareti biz əsgərlərə 2 manat 50 qəpiyə, 3 manat satırlar. İnşallah bu videomdan sonra bəzi vicdanı sönmüşlərin vicdanı oyanar.